Çingiz müəllim, ilk növbədə təşəkkür edirəm ki, bugün buradayıq. Azərbaycanın, necə deyərlər, tarixi şəxsiyyəti ilə üz-üzə dayanmaq, danışmaq doğrudan da böyük şərəfdir. Minnətdaram bunun üçün sizə. İlk olaraq belə bir sual vermək istəyərdim. Siz özünüz də fərqindəsiniz ki, qələminiz çox böyükdür. Sizcə bu qələmin böyüklüyü qədərdə, taleydə var idi, yoxsa sizin əlinizdə qələm böyüdü? Bilmirəm, bilirsiniz, məndən soruşurlar çox vaxt, uğur nə deməkdir? Sizə deyim, 1% bəlkə anadan, atadan, Allahdan, taleydən istedaddır. Amma 99% bunu mən dəqiq bilirəm. Zəhmət, zəhmət və zəhmət. Zəhmətsiz heç nə olmaz. Yəni, ağır zəhmətlə neyəsə sən uğurlu ola bilərsən. Yalnız zəhmət, sənin zəhmətin. Bilirsiniz, bir dəfə biz Anar müəllimlə danışanda dedi, çox maraqlı bir faktor. İnsana deyəndə ki, sən istedadsızsan, o küsür təbii. Amma deyəndə ki, sən tənbəlsən, küsmür. Deyir, nə olar, tənbələm, sonra deyişərəm. Amma değişmə deyirəm, bəlkə ona görə ki, əgər istedadsızdır, bu ömürlükdür. Amma tənbəlliyi fikirləşir ki, yox, bunu da sən deyişə bilməyəcəksən. Bir tərəfdən mən fəxr edirəm ki, mənim 200-dən çox kitabım çıxıb və 30 milyon tirajla 32 dildə dünyada yayılıb. O bir tərəfdən də mən həmişə cavanlara deyirəm, oturub gözləyirsiniz, neyi gözləyirsiniz? Baxın, bütün dünyada yazıcılar necə kitablar yazır, necə məsuliyyətlə yazırlar. Ona görə təbii bu insan özündən zəhmət, zəhmət və zəhmət. Bəs sizcə deyirsiniz gənclərə ki, baxın, görün necə yazırlar. Sizcə hər kəs yaza bilər? Hər kəs yox yaza bilməz, amma hər kəs çalışa bilər. Bilirsiniz, bir misal var, mən həmişə cavanlara da, bax, bugün buradan çıxsınız, bax, burada bizim yanımızda mərkəz var, kitab mərkəzi, böyük kitab mərkəzi, Heydər Əliyev fondu onu açıb. Orada 80 min adlı yazıcıların kitabı var. Onların arasında Nizami, Füzuli, Nəsibi, Balzac, Homer, Dante, Rabelais, Tolstoy, Dostoyevski. Siz onlardan istedadlısınız, ömründə ola bilmərsiniz. Siz onlardan yaxşı yaza bilərsiniz, ömründə yaza bilmərsiniz. Niyə görə onda yazırsınız? Amma siz belə yaza bilərsiniz ki, onlara oxşamasın. Və görürüz, bu necə çətin məsələdir ki, çətin məqsəddir. Ki bir adam girsin bu mağazində 80 min yazıcıdan sözün kitabınızı seçsin, onu alsın və oxusun. Ona görə həmişə cavanlara deyirəm, fikirləşir, bu faciəvi peşədir. Məndən soruşanda sən istəyərdin uşaqların yazıcı olsun, həmişə deyirəm, Allah göstərməsin. Bu ən faciəvi peşədir. Heç kəs sənə demir ki, sənə qarantiya vermir ki, sən uğurlu olasan. Yenə deyirəm, mağazinə girəndə baxın, 80 min yazıcı, dünyada milyonlarla yazıcı var və sənin kitabı kimsə oxuyursa, budur ən böyük uğur. Bəs siz ilk dəfə yazmağa başlayanda nəyi nəzərdə tutdunuz? Yəni, kimə bənzəmək istədiniz, kimdən oxuyurdunuz, kimdən ilhamlandınız? Yox, mən çox kitab oxuyuram, indi də oxuyuram, mən oxucuyam əslində, yazıcı deyiləm, oxucuyam. Amma sizə deyim, mən hələ cavanlıqda, uşaqlıqda yazırdım, hələ məktəbdə oxuyanda neysə yazırdım, Sten qazeti, hamısı gəlib gülürdülər oxuyur. Sonra hüquq fakültədə oxuyanda, bax, mənim o vaxtdakı yazılarım, dostlarım indiyəcən saxlayırlar. Və sonra qutaranda hüququ, sonra işləməyə başlayanda, 4-5 ildən sonra mənim bir dostum həlak oldu, fikirləşdim ki, onunla əlaqədar bir kitab yazdım. Və kitab yazıcıyam və yazdım. Amma onu qoymadılar. Dedilər ki, böyük sirlər burada var, onu çap eləmək olmaz. Və baxmayaraq ki, mən Bakıda işləyəndə özüm partiya işində Dövlət Təhlükəsizlik Komitəsinin kuratoru idim. Həmin bu komitə icazə vermirdi. Sonra 87-də icazə verdi və 88-də mənim birinci kitabım çıxmışdı yazıcı nəşriyyatında. Amma mənə kimsə desəydi ki, mən peşəkar yazıcı olacağım, mən ömrümdə inanmazdım, ömrümdə. Çingiz müəllim, ən böyük arzunuz? Hal-hazırda ən böyük arzunuz?
yoxdur. Yəni Allahı çox vaxt soruşurlar, Allahı görsən nə deyərsən? Deyərəm çox sağ ol. Arzum nəvə toyları görmək, mənim nəvələrin toylarını görmək. Budur mənim. Xatırlayıram, daha mən bu çoxdan olan bir müsahibələrinizin birində bu sual sizə verilmişdi və orada da demişdiniz ki, heç bir arzum yoxdur. Bəlkə nəvə görmək ola bilərdi. Nəvələrimi artıq var və o zaman üçün belə bir şey demişdiniz ki, torpaqlarımızın geri qayıtmağı. Yox, o təbii adam, bilirsiniz, çox üzr istəyirəm. Təbii axı. Mənim babamın qəbri də Qarabağdadır və mən orada böyümüşəm, Ağdamda, Şuşada və bu təbiidir. Mən istəyirdim və həmişə deyirdim ki, mütləq yazar. Bilirsiniz, insanlara bu təsir eləyirdi. Necə yəni? Mənim oğlum, balaca oğlum olanda məndən soruşurdu, baba biz müharibəni uduzmuşuq. Birinci biz uduzmamışıq bu 30 illik müharibədə. Biz qalib gəlmişik və noyabrın 21-ci ildə biz qalib gəldik və bunu ilə qutardı, nöqtə. Amma təbii ki, ən böyük arzu o idi. Bilirsiniz, bu bizim namusumuzu, qiriyyətimizi qayıtmalı idi və biz belə xalq kimi özümüzü hiss eləməliydik ki, biz bütün ölkəmizi bərpa eləyib torpaqları qaytara bilmişik və bu çox vacibdir. Uşaqların, bizim ailənin mentaliteti üçün çox vacibdir və düzdür, bu mənim çox böyük arzum olmuşdur və çox sağ olsun bizim hörmətli prezident, çox sağ olsun bizim şəhidlərimiz, çox sağ olsun bizim ordumuz, zabitlərimiz, əskərimiz ki, bu arzumu yerinə yetirə bildilər və biz bu torpaqları qaytardıq. Bəli. Çingiz müəllim, haqqı demək çətindir indiki dövrdə, hal-hazırda. Mən sizə sualla sual verim, belə eləməzlər mi deyərəm. 100 il bundan öncə dahi Sabir yazmışdı. Əgər xatırlayırsınız, şir görəndə qorxmuram, müsülman görəndə qorxuram. İndi sual verirəm. Bugün belə şair var ki, belə şeir yazsın, qorxar, yazmaz. Amma o vaxt Sabir qorxmurdu. Əgər yazıcı qorxursa, o yazıcı deyil. Üzr istəyirəm hamısından. Əgər yazıcı çəkinirsə kimdənsə, o yazıcı deyil. Əgər öz həqiqətini deyə bilmirsə, o yazıcı deyil. Hemingway demişdi ki, yazıcının vicdanı etalon metre olmalıdır. Əgər sən kiməsə yaltaqlanırsan, əgər bugün bir prezidentin xoşuna gəlmək üçün, sabah obursunun xoşuna gəlmək üçün yazırsan, sən yazıcıdır. Bəli, indi hamısı səni qəbul eləməyəcəklər. Sən şorqoqal deyirsən ki, hamısı onun xoşuna gəlirsən. Amma yazıcının mövqeyi, vicdanı belə olmalıdır, nümunə kimi olmalıdır. Onda insanlar sənə inanarlar. İnsanları aldatmaq olmur. Fikirləşmə ki, milyonlarla adam hamısı axmaqdırlar, sən onları allada bilərsən. Allada bilmərsən. Yazıcı, şair cəsarətli olmalıdır. Nəsimi kimi, Sabir kimi, Mirzə Cəlil kimi, Müşfiq kimi. Üzr istəyirəm, bəs sizin üçün daha doğrusu elə bir şey varmı ki, düşünürsünüz ki, mən burada haqqı desəm, nəyisə itirə bilərəm? Mən çox vaxt deyəndə itirirdim, amma gəldə çəkinmirəm öz xəttimdən, çəkinmirəm öz yazılarımdan. Çox vaxt itirirdim, bilirəm, kiminsə xoşuna gəlmirdi. Məsələn, nə kimi şeylər itirirdiniz? Çox idi, bax, mən indi bir saysam, 3 ay bundan öncə getmişdim Sumqayıta. Orada dedim ki, bax, mən bunu dəqiq bilirəm. Erməni parlamentdə müzakirə edirlər ki, birinci Qarabağ müharibəsini biz udmuşuq, ikincini uduzmuşuq. İkincini də uduzmuşuq ona görə ki, türklər kömək edirdi Azərbaycanlılara və Paşinyan da belə sərin üstəsiz adam idi ki, o bizi bu uğursuzluğa apardı. Mən də dedim ki, bu yalandır. Birinci, mən bölmürəm nə birə, nə ikinci müharibəyə. Bu 30 illik müharibə olub və biz qalib gəlmişik. İkinci də mənə təsir elədi. Deyirlər ki, Bişkekdə qol çəkilib. Bunu gənə deyirəm, bunu erməni parlamentdə deyiblər ki, biz Bişkekdə qol çəkmişik və biz razı olmuşuq ki, Şuşa həmişəlik ermənilərdə qalsın. Mən sizə əmin edirəm ki, heç bir Azərbaycanlı, heç bir Azərbaycan rəhbəri buna heç vaxt razılıq verməyib. Amma bunu orada deyirlər.
Və təbii mən bunu dedim, sonra bəzi adamlar bunu kestilər və qoydular ki, yalnız Çingiz deyil, birinci müharibə oldu. Necə olmayıb, əgər mənim qardaşım, xalam oğlu orada həlak olub, mənim 6 qohumu orada itirmişəm. Düşdülər mənim üstümə, nələr dedilər. Mən buna öyrəşmişəm, ona görə ki, hamısının xoşuna gəlməyəcək. Amma yenə deyirəm, yazıcı öz sözünü deməlidir, qorxmadan. Bəli, yazıcını öldürmək olar, insandır, onu vurub öldürmək olar. Amma onun yazısını siz heç nə eləyə bilməyəcəksiniz, onun sözünə siz heç nə eləyə bilməyəcəksiniz. Bir neçə dəfə indi söhbətimizdə aldatmaq, yalan və s. belə şeylərdən danışdıq. Sizcə insanlar niyə görə ümumiyyətlə yalan danışırlar? Aldatmaq nədir? Nədən bəhrələnir bu? Bilirsiniz, mən bunu dəfələrlə demişəm. Böyük Argentina yazıcısı Borges deyir, əgər insan Allaha inanırsa, heç olmasa biraz İnanmalıdır ki, bəşəriyyəti Allah yaradıb, təbii də bu, necə inanır. Amma əgər hamısını Allah yaradıbsa, onda iblisi də Allah yaradıb. Və özü soruşur, niyə görə Allah, niyə görə onu yaradıb? Və özü də cavab verir, qəsdən yaradıb ki, bizim seçimimiz olsun. Allah bizə imkan verib, seçkilə Allahı mı, ya iblisi mi? Hər insan gündə 5-6 dəfə yalan danışır, özündən asılı olmayaraq. Niyə görə gecikmişsiniz? Probka olub, xeyr, probka olmayıb, gec çıxmışıq. Su istəyirsiniz, istəmirəm. İstəyir, amma demir. Yəni, belə yemişəm, yemişəm, yalan deyil, yeməyim. Yəni, hər gün, hər insan 5-6 dəfə yalan danışır. Və insanın özündən asılıdır. Sən Allahı mı seçirsən, ya iblisi? Mənim bir kitabımda var, Allah tərəfində. Yəni, hər şey Allah imkan verib ki, bunu sən özün seçəsən və seçməginə də yalan danışma, özünü insan kimi apar ki, bəlkə öləndən sonra bir 10 adam, yaxşı adam yığışıb deyər, Allah rəhmət eləsin, yaxşı insan idi. Bu da çox böyük iş. Həmin ifadəni yenə eşitdim. Daha öncə müsahibələrinizdə də bu barədə bu kəlimə çıxıb sizdən ki, insan kimi yaşayın, insan kimi aparın. İnsan kimi, yəni necə? Mən sizə deyim, insan kimi qadınlara hörmətlə yanaşırız, uşaqlara hörmət eləyirik. İncitməyik, sənin ətrafında olan adamları incitməklə, yalan danışmaqlə, rüşvətlə dolanmaqlə, bu oğurluq pulla dolanmaqlə. Yəni, çoxdur bu. İnsan, adi insan kimi yaşaqlə. Başa düşürmü, mən bunu deyirəm, indi mənə deyəcəklər, rüşvətsiz yaşamaq olmur, az maaş alırıq, yəni, indi biraz kimisi incidir. İndi hər insanın özündən asılıdır, sən necə yaşamaq istəyirsən. Hər insan özü seçir və özü seçəndə də fikirləşməlidir ki, axı sən bura gəlməmişsən əbədi. Sən bura gəlmirsən yalnız bir vaxtda və gedəcəksən bu dünyadan. Fikirləşkinə ki, sənin uşaqların evdə hər şey görürlər. Sən sözdə bir söz deyirsən, amma əslində evə oğurlamış pulları gətirirsən. Sənin uşaqların bunu görürlər, necə böyüyəcəklər, nə deyəcəklər sənə. Sonra sən gedəndən sonra sənin nəvələrin nə fikirləşəcək səndən. Ona görə insan kimi yaşamaq əslində çox çətindir. Amma görünür, bu yeganə yoldur. Allah belə qurub ki, bu yeganə yoldur hər bir insan üçün. Bəs sizcə, əgər məcburiyyət qarşısında qalırıqsa, yalan danışmaq, hər hansısa bir doğru olmayan hərəkət eləmək, kimisə incitmək, məcburiyyət qarşısındayıqsa, doğrudur? Nə dərəcədə doğrudur? Bu dərəcədə doğrudur, amma baxır vəziyyətə, baxır necə. Bilirsiniz, insan özündən çox şey asılıdır. Bax, mən sizə istəyirəm bir misal gətirim, deyirsiniz, insan kimi. Rusiyada bir müğənni var, Boris Grebenshkov. Çox tanınmış, çox sevimli bir musiqiçidir. Mən sizə deyim, mənim də ən bəlkəm sevimli musiqiçilərdən biri idi. Ona BG deyirlər, Bog kimi gedir, Allah kimi gedir. Ona görə ki, onu belə sevim. Mən də çox inanmış mənə kimi. İndi də əslində fikirləşirəm ki, bəlkəm o ən böyük musiqiçi kimidir. Amma, üzr istəyirəm, mən istəyirəm dəqiq başa düşəsiniz. Mən heç vaxt bu fariseylərdən xoşum gəlmirdi, bu yalancı mövqedə duranlardan.
Amma 3 dəfə bu insan evlənib. Bunun da əleyhinə deyirəm. Xeyr, 4 dəfə evlənsin, o öz işidir. Müsəlmanlar bilirsiniz də 4 arvada ola bilər, amma 3 dəfə evlənib. Bunun da mən amma 3 dəfə evlənən sonra mən bildim. 3 dəfə bu evlənib öz ən yaxın dostların arvadlarında. 3 dəfə. Bir dəfə sevgi ola bilər, amma 3 dəfə mən inanmıram. Əgər bunu sən belə eləyirsənsə, bağışlayır, sən neysə pozğunluğu özündə görməlisən. 3 dəfə sən ən yaxın dostların xanımları almışsan. Bu, hesab eləyirəm ki, insan bunu eləməz, kişi bunu eləməz. Mən üzr istəyirəm, bəlkə də çox kəskin deyirəm. Amma bax, bu misaldır. Bunu sən eləməməlisən. Lap ölürsən, başa düşürəm, bir dəfə belə ola bilər ki, sən ölmüşsən, sən yaşaya bilmə. Amma 3 dəfə ölmüşsən, yaşaya bilməlisən, yox, üzr istəyirəm. Bəli. Belə olmaz. Bəs bu kimi hallar, bilirsiniz ki, indi günümüzdə bəlkə daha öncə də belə şeylər çox olurdu, amma bu qədər qabarıq çıxmırdı ortaya. Çünki sosial media yox idi, televiziya belə aktiv deyildi. Amma indi çox günümüzdə görürük belə hallar və hətta daha betərlərin. Bunu törədən insanların, onların beyni necə işləyir, yoxsa işləmədiyi məsələdir? Həmişə belə insanlar olub. Biz bilməmişik, həmişə olub. Bəli, təbii ki. Romadan tutmuş, Yunanistandan tutmuş, həmişə belə olub. İndi düzdür, yayılır ona görə ki, indi sosial şəbəkələr var, hər sözü, hər addımı hamısı baxıb bilirlər. Amma yenə bilirsiniz, insan təbii bir tərəfdən müstəqil olmalıdır. Ən böyük xoşbəxtlik azadlıqdır. Və azadlıq nə deməkdir? O deməkdir ki, mən nə istəyirəm, eləyirəm. Bu həyasızlıqdır. Mən indi stola çıxım, başlayım qışqırmağa, ya kimisə söyməyə. Bu həyasızlıqdır. Əsl azadlıq odur ki, səni heç kəs məcbur eləyə bilməz o işləri eləmək hansını sən istəmirsən. Bax, budur əsl azadlıq. Və təbii ki, hər insan tam azad ola bilməz. Bu da həqiqətdir, bunu başa düşürük. Kimsə işi ilə, kimsə ailəsi ilə, kimsə pulu ilə bağlıdır. Mən bunu başa düşürəm. Amma yenə deyirəm, bir dəfə gəlirsiniz bu dünyaya, çalışırsınız, insan kimi yaşayasınız. Çətin də olsa çalışırsınız ki, yaşayasınız. Ən azından çalışaq. Ən azından. Bəli. Daha öncə də dediniz ki, Allah yaradır əgər kainatı, deməli bizə seçim verir. Sizcə, bəs biz həyatımızı, əgər Allah bizə seçim verirsə, o seçimləri biz yalnız özümüz edirik, yoxsa burada da kainatın, təbiətin və ya Allahın bir, necə deyərlər, köməyi, qüvvəsi olur? Yox, Allah kömək edir, amma insanın özündən asılıdır. Bilirsiniz, mən Rasim Ocaqovun kinosunu xatırlayıram, deyir, bəs niyə görə mənə vermirsən, ay Allah, gəlir hər dəfə müçətə ki, mənə bir lotareyada bir maşın verginə. Bəli. Axırda Allah dözmür, yuxarıdan deyir, ay vicdansız, get bir dənə bilet al, yine ki, mən sənə kömək edeyim də. Yəni, Allah kömək edir, amma sən də biraz Allah'a kömək. Bax, siz məndən uğurdan soruşdunuz, kitablardan. Təbii, bəlkə də bilmirəm, atam, anam bunu yaradıb, təbii ki, yaradıb ki, uşaqlıqdan bizim böyük kitabxanamız var idi, mən kitab oxuyurdum, maraqlıydı. Amma o bir tərəfdən sən də çalış ki, əgər sənin 1% istedadın var, çalış ki, yarad ki, neysə olmalıdır. Əgər sən oturub gözləyirsən ki, kimsə sənin yerinə kitab yazacaq, yazmayacaqlar və heç nə olmayacaq. Yazıb, necə, sən axı istəyirsən uğurlu olasın, uğurlu olmaq üçün, bilirsiniz, atam bir dəfə soruşmuşdu, əgər sənə pul gəlməsə, verməsələr, amma səni belə bütün dünyada çap eləsələr, sən bəyəm yazmazdın. Mən bilmirəm, mən necə yaşayardım, amma yazardım, təbii yazardım. Mənim bütün gəlirim, bunu hamısı bilirlər, kitabdan, kinodan gəlir. Şadlıq evi tikməmişəm, bizdə biraz pul olan kimi şadlıq evi açırlar. Mən də bunu açmamışam, restoran açmamışam, magazinim yoxdur. Görünür, day olmayacaq. Amma yenə deyirəm, mən yazar, mən sevinirəm. Mən buna sevinirəm və bəlkə bu ən böyük xoşbaxtlıqdır ki, mən inanmazdım ki, mənim kitablarım belə yayılacaq, dünyada oxuyacaqlar. Mən Azərbaycan bir oğlanım, mən fikirləşməzdim ki, mənim kitabımı
Cənubi Amerikada ya Çində oxuyacaq, mən kimə lazımam, ya da gəlib Parisdə görərəm mağazində öz kitablarını, ya da Moskvada yox, bu Matviyenko gələndə bizə dedi ki, bütün bizim ən böyük dünyada ölkə Rusiyadır. Bütün ölkədə Vladivostokdan tutmuş Kaliningradacan mənim kitablarım var orada. Təbii ki, mən bununla fəxr edirəm. Biz sizlə fəxr edirik. Çox sağ olun. Təbii ki. Siz 30 yaşınızda nə planlar, nə arzular var idi və 30 yaşından indi də 30 yaşınız var, bilirəm. Təbii ki, bəs indi nələr dəyişib o vaxtdan indiyə? Çox dəyişib, bilirsiniz. Mən 30 da yox, 18 yaşımda mən yazmışdım, mən fikirləşirdim ki, belə şəhərlər var, oxuyurdum kitablarını. San Francisco, Paris, Barcelona, London, Buenos Aires, Pekin, Tokyo, Bagdad, Singapur, Cancun. Mən təbii bir böyük siyahı yazmışdım ki, bəlkə nəsib olar, hardasa olaram bu şəhərlərdə və sonra baxdım və gördüm ki, hamısını siyahıda doldurmuşam, bütün bu şəhərlərdə olmuşam və mənim üçün bu fəxr idi. İkinci siyahı mən yazmışdım kitabları, bilirsiniz, anam mərkəzi komitədə işləyib, böyük vəzifələrdə, atam böyük vəzifələrdə işləyib, təbii bəzi kitablar bizdə ola bilməzdi, onlar görə ki, onlar qadağan idi. Amma keçmiş SSR-dan mən çox istəyirdim bunları oxuyum, bu kitabları, Orwell, Zamyatin, Huxley və sonra gördüm ki, oradan da tapıb hamısı kitabları oxumuşam. İndi üçüncünü deməməliyəm, amma da qocalaşmışam, indi görülür demək olar üçüncü siyahını. Cavan oğlan olanda 18 yaşında bir siyahı da yazmışdım. Qadınları kimi ilə mən istəyərdim görüşüm, heç olmasa danışım, görüm. Gördüm ki, bunu da doldurmuşam bu siyahını, amma düzdür, 45-50 yaşımda fikirləşdim ki, bundan sonra nə arzu? Çox adam soruşur, 14 mənim beynəlxalq premiyalarım, beynəlxalq ordenim, medalım çoxdur, maşallah. Və mən hamısına təşəkkür edirəm. Həmin soruşurlar ki, sən istəyərdin bu mükafatların arasında Nobel mükafatı olsun. Təbii, əgər versələr çox istəyərdim. Amma mən bunu çox da fikirləşmirəm. Yəni, nə vardırsa, min şükür Allaha, nə qədər almışamsa çox yaxşı. Və indi əgər soruşurlar, Azərbaycanlıların ən böyük arzusu var və mənim bu arzum çox xoşuma gəlir. Deyəndə deyirlər ki, nəvə toyu görəsən və mən istəyirəm bütün mənim nəvələrimin toyunu özüm keçirdim, özüm görüm. Bundan böyük arzu ola bilməz. Yəni, hamısı olsunlar sağ-salamat, hamısı sağlam olsunlar, xəstələnməsinlər, xoşbaxt olsunlar və mən bunu görüm. Bilirsiniz, mən İslandiyada olanda orada belə arzu deyirlər, bəzi adamlar başa düşmür, deyir, sən deyir, öləndən sonra səni uşaqların aparsınlar o qəbirə. Mən bilmirdim ki, Azərbaycanda da bu söz var ki, uşaqların cignində gedəsən. Əslində bu çox böyük arzudur, bəzi adamlar başa düşmür. Yəni, demirlər ki, sən 30 yaşında öləsən, lap 100 yaşında. Amma yəni uşaqların sağ-salamat gəlib səninlə vidalaşır və səni bu axırıncı yola salırlar. Bu çox böyük arzudur. Və mən fikirləşirəm, yenə deyirəm ki, bəlkə bu yalnız indi ailə ilə arzularım ola bilməz. Yəni, kitablarla arzum yoxdur. Təbii istəyirəm ki, daha çox kitablar çıxsın. İstəyirəm ki, daha çox dillərə tərcümə olunsun. İstəyirəm ki, mənim bugünəcən 2 serial, 8 kino var. İstəyirəm ki, yenə də olsun kinolar. Amma deyim ki, bu mənim əsas arzumdur yox. Əsas arzum sağ-salamat olsun mənim uşaqlarım və nəvələrim. İnşallah. İnşallah siz də can sağlığı, uzun ömür ki, onların, nəvələrinizin toylarını görə biləsiniz, necə deyərlər. Sizcə yazarda, yaxşı yazarda 3 ən önəmli nə olmalıdır? Vicdan birinci növbədə, ikinci növbədə istedad, təbii, üçüncü növbədə də zəhmətçi olmalıdır. O olmasa heç nə olmaz. Bax, budur, 3 əsas budur. Deyirlər ki, nədəsə birlik olmursa, yəni necə deyərlər, qovuşmursa, bu əfsanələşir.
Əgər Leyla Məcnun qovuşsaydı, biz onları yenə tanıya bilərdik. Yox, tanıyardıq, amma bəlkə belə də tanımazdı. Yazıcı olmasaydı biz hardan tanıyardıq. Amma bilirsiniz, axı yazıcı əslində xalqın əbədiyyətdə vəkilidir. Və yazıcı yazanda bir kitab, əslində bu kitab qalır 1000 ildən sonra oxuyuruq. Leyli, Mecnun necə bir-birini sevirdilər, niyə görə xoşbaxt ola bilməyiblər və necə o vaxt insanlar yaşayırdı. Ona görə, bax, biz fikirləşirik ki, mütləq bir faciə olmalıdır ki, bunu biz bilək. Xeyr, mən bununla razı deyiləm. Nə qədər xoşbaxt ailələr var və Odissey 20 il gələ bilmirdi Penelopaya, amma sonra gəldi, hamısını öldürdü və xoşbaxt oldu öz xanımı ilə. Yəni, çoxdur, xoşbaxt ailələr daha çoxdur. Bəli. Çingiz Abdullayev ən çox kimdən dərdləşir? Heç kəslə. Mən dərdlərimi özümdə saxlayıram. Mən vaxtı ilə atamla dərdləşirdim. Atam mənim yaxın dostum idi və mən onun böyük oğlu idim. Yalnız atama deyirdim. O qırsılara deməzdim ki, istəmərəm ki, öz yükümü keçirdim kiməsə. Amma atamla bəli dərdləşim. Atama hamısını danışırdım. O mənim əsl mənada yaxın dostum idi. Bəs ən çox kimin dərdinə şərik olursunuz? Kimin dərdinə? Bəli. Təbii uşaqlarımın, dəvələrimin dərdinə, bax, yalnız olaraq. Çingiz müəllim, Bukovski deyir ki, seçilmiş yalnızlıq ən böyük lüksdür. Bu sizcə nə dərəcədə doğrudur? Doğrudurmu ümumiyyətlə? Doğrudur, düz deyir, doğrudur. Seçilmiş, bəli, düz deyir. Razıyam. Bəs siz düşünmüsünüz ki, yalnız olma və tənhalığı seçmə kimi bir ehtimalınız olub hansısa bir yaş dönəmində ki, bunu istəyirsiniz? Bu seçmə deyil, sən həmişə teksin. Ümumiyyətcə, insanlar belə qurulur. Çox adam bunu başa düşmür. Bax, biz bugün danışırıq, bir belə insan bizim ətrafımızda var. Bax, bugün də bu çəkilişdə nə qədər burada insan var. Amma əslində axı belə deyil. Biz bu dünyaya tək gəlirik və tək də gedirik. Və bizim hər bir insanın ürəyində hər bir insanın bir kiçik bir qəbirstanlığı var. Onun mövqeləri, onun fikirləri, olmayan mövqeləri, olmayan arzuları, onun ən yaxın dostları, neysə fikirləri heç kəslə bölüşmək istəmir. Ona görə ümumiyyətcə insanlar tənqad olar. Biz belə yaranmışıq. Biz nə qədər sir var ki, biz onu heç kəsə deyə bilmirik. Həmişə özümüzdə saxlayırıq və özümüzlə də aparırıq o dünyaya. Ona görə bu insanlar belə qurulur. Yəni bu qarmoniya ola bilməz ki, sən ürəyində nə var, gezib hamısını danışarsan. Çox vaxt ən əziz adamlara, bəlkə də birinci növbədə ən əziz adamlara biz bunu demirik. Ona görə ki, neysə biz istəmişik bəlkə cavanlıqda, sonra arzumuz olub, amma bunları heç vaxt heç kəsə deməyəcək. Bildiyim qədərilə siz də çox sirrin daşıyıcısısınız. Bəlkə də bilmərəm. Onu mən də deməyəcəm. Bunun özü də bir elə sir idi deyəsən. Bəs sir saxlaya bilmək üçün necə bir xarakterdə olmaq lazımdır? Baxır, hansı sirdə? Dövlət siri əgər saxlaya bilməsə, səni cəzalandırıcı. Amma axı sir var qadınla əlaqədar, sir var ailə ilə əlaqədar, sir var uşaqlarla əlaqədar. Bu sirləri təbii sən saxlamaq, xüsusilə qadınlarla. Bilirsiniz, kişi olmalıdır. Biraz qadınlara daha çox hörmətlə yanaşmalısan. Biraz mənə bir qadın deyib ki, kişilər ümumiyyətcə qalmayıb. Mənə bu çox təsir edib ki, necə yana bəlkə. Sonra fikirləşim ki, bəlkə də düz deyil. Belə gezib danışasan, pis sözlər danışan, kişiyə yaraşmayan hərəkətlər. Bax, mən xatırlayıram, kimsə çəkmişdi videoda 2-3 oynayan, 2 ya 3 oynayan qızları. Yaxşı, bunu nöşün eləyirsiniz, siz axı kişisiniz. Bunu qadınlar da biabır eləyirsiniz sözünüzü. Yəni, gənə deyirəm, çox vaxt kişi kimi özünü aparmalıdır. Sən
heç olmasa özünə hörmət eləməlisən. Bəs çox yaxşı məsələyə toxundunuz. Çox ağlıma sadəcə maraqlı bir sual gəldi ki, əgər insan öz hərəkətinə görə nəyi haqq edirsə, onu qaytarmaq lazım deyil. Hətta bu onun üçün pis nəticə versə belə. Bəlkə də lazımdır, amma özündən asılı. Bilirsiniz, kimsə qəbul edir, kimsə qəbul eləmir də. O da özündən asılıdır. Tolstoyun belə sözü var, çox maraqlı bir sözdür. Mən indi tərcümə edirəm. Belə deyir, əclaf yoxdur ki, əgər axtarsa, özündən pis əclaf tapmasın və ona görə fəxr eləməsin ki, mən ondan yaxşıyam. Bu mənada düz deyib Tolstoy. Yəni, biraz deyirsən, abırlı ola bilmərsən. Necə biraz hamilə ola bilmərsən. Ya abırlısan, ya abırsızsan. İnsan biraz hamilə ola bilməz. Bu Tolstoyun sözləridir və mən bunu ilə razıyam. Tam razıyam. Möhtəşəm. Çingiz müəllim, dünyanın 10 ən yaxşı restoranının heç olmasa 5-də ola bilmək üçün... Yox, 8-də olmuşam. Bilirəm, 8-də olmuşsunuz, bəli. Bəs biz 5-də olmaq istəyiriksə, neyniyək bunun üçün? Necə eləyə bilərik? İşləyək. Mən deyərdim, gedib bir vəzifədə olub, rüşvət alasınız, gedəsiniz. Yox, bu düzdür. Amma heç olmasa imkanımız, indi maşallah imkanlar var. Bəli. Siz cavan adamsınız, siz inanmarsınız ki, mən vaxtımda o vaxt Balqaristana da getmək olmurdu. Belə zülümlə gedirdi. Amma indi yolla, indi bax, danışıqdan sonra nə var, getirirsiniz, bilet alırız, Türkiyəyə. Düzdür, indi Covid biraz bizi saxlayır, amma ümumiyyətlə bu da bu il keçəcək, buna inanıram və açıq olacaq yollar. Bunu heç olmasa gedib baxmaqla, buna böyük pullar da lazımdır, imkanlar da lazımdır. Təbii ki, gedib bunu görmək belə maraqlıdır. Bu tərəfdən mən görünür qurmanam və mən xoşlayıram bu yeməkləri. Amma indi soruşacaqsınız ikinci sual ki, ən xoşduğunuz yemək. Mən bunu dəfələrlə demişəm, bunu ona görə demirəm ki, millətçiyəm. Amma yeməkdə millətçiyəm və yerliciyəm. Ən çox mən sevirəm Azərbaycan xörəkləri və onların arasında da ən çox Bakı xörəkləri. Anam Bakılıdır, yoldaşım Bakılıdır. Təbii mən hansı xörəkləri sevməliyim. Bəli. Bu yaxşı əslində, çox yaxşıdır və daha öncəki müsahibələrinizdə də eşitmişdim bu barədə ki, siz çox yeməyi sevirsiniz, hətta demişsiniz ki, görsənir ki, aman bəli. Baxıram ki, çox kökəlməyib, bunu da dəqiq fikir verirəm, amma indi nə olar? Çox yerlərdə olmuşam, bilirsiniz, Çində, Yaponiyada, nə qədər Aziyada, ən çox Azərbaycan yeməkləri, Bakı yeməkləri, qutab, düşbərək, xıngal, bozbaz, təbii ki, qoyun əti, təbii ki, bilirsiniz, mənim bir tanışım var, mənə dedi, siz necə yeyə bilirsiniz bu qoyunları, onların iyi var, onları necə siz dözürsünüz? Əslində, bax, qutabı çox adam bilmir ki, 30-cu illərdə Bakıda dəvə ətindən yeyirdilər, qutab, əsl qutab şey. Onu da baxmışım, deyə bilmərəm ki, xoşum gəlir. Daha çox qoyun ətindən xoşum gəlir qutab. Ona görə onu dəfələrlə demişəm ki, gecə də mənə durğuzsalar, yemək istəyirsə, bəli istəyirəm. Gözəl. Mən özüm şəxsən 2 il Vyetnamda yaşamışam, amma heç risk eləyib Vyetnamda onların o dediyimiz ətlərin dadına baxa bilmədim. Heç cür alınmadı. Bir dəfə sizə deyim, bir yaxşı restoranda, çox tanınmış restoran apardım ailəmi, yoldaşımı, uşaqlarımı, Vyetnam restoranı. Belə xoşlarına gəlməyib, indiyəcən xatırlayırıq ki, o Vyetnam restoranı, ən gözəl Vyetnam restoranı idi, amma dedilər ki, biz ora aparmaq. Bəli, tamamilə fərqli mətbəxləri var, ona görə onu bəyənmək çox çətindir. Çingiz müəllim, xoşbəxtlik nədir? Sağlamlıq, ailənin sağlamlığı. Və təbii, bilirsiniz, mən bir belə danışmışam, indi deyəcəksiniz ki, özü özəlliyinə danışır. Danışmaram, amma əslində pulla da bu bağlıdır. Xoşbəxtlik yox, siz xoşbəxtliyi heç vaxt pulla ala bilmərsiniz. Amma siz ala bilərsiniz sakitliyi, öz yaşamağın sakitliyi. Ona görə çox şey asılıdır ki, imkanınız olsun ki, uşaqlara təhsil verəsiniz. Uşaqlar aç qalmasınlar. Amma birinci növbədə təbii ki, sağlamlıq. Bu əsl xoşbəxtlik. Bəli, necə deyərlər, sağlamlıq olmayanda hər şey heç nədir. Dünyanın ən varlı adamlardan biri.
Öləndə demişdim, mən neyləmişəm, niyə görə bu milyardları mən fikirləşirdim, daha çox, kimə lazım? Bax, indi uzanmışam bu kravatda, ölürəm, ağrılardan dözə bilmirəm. Kimə lazımdır bu bir belə pul? Əgər bu pullar mənə heç vaxt kömək eləməyir. Xilas eləyə bilməyəcəksə. Çingiz müəllim, pul demişkən, pula qarşı münasibətiniz, Çingiz müəllimin xüsusi bir büdcəsi varmı? Yəni büdcəm yoxdur, pul nə saxlaya bilirəm, nə xərcləyə bilirəm. Mənim dostlarım hamısı deyir ki, Çingizlə restorana getmək yaxşıdır, ona görə ki, mənə pis təsir edir, kimsə mənim yerimə pul verəndə. Bax, Dronqa restoranlar var, oraya getmirəm, ona görə ki, orada mənə pulsuz yemək verirlər, mənim də xoşum gəlmir. Amma pul belədir, mən bunu dəfələrlə demişəm, bu talondur, yaşamağa talon. Amma xoşbaxtlığı yox. Bir dəfə mən bunu deyəndə, bunu da demişəm dəfələrlə. Bir müəllim durdu, dedi, siz uşaqların qarşısında nə danışırsınız? Əslində, ən böyük xoşbəxtlik puldur. Pulun olsa, yaxşı ailən də olacaq, sağlam ailən də olacaq, uşaqların boşalmayacaq, xoşbaxt olacaq, hər şey olacaq. Dedim, bilirsiniz, axı bu sevmək, boşalmaq yalnız pulla yox deyil, yalnız pulla bağlıdır. Dedim, üzr istəyirəm biz. Sarkozinin xanımı ondan getdi, o Fransiyanın prezidenti olanda. Onun pulu da var, imkanı da. Amma bir kasıb, bir rəssamdan qaçdı arvad. Biz bu pul kömək eləmədi. Baxır mənə, deyirəm, Putin də arvadı boşadı. Onun da, inanmış mənə, pulu da var, imkanı da var. Görünür, pul, yalnız pulla xoşbaxt ola bilməzsən. Heç vaxt. Ona görə yenə deyirəm, pul çox lazımdır, bu talondur, yaşamağa talondur. Amma xoşbaxtlığa talon deyil. Bəli. Çingiz müəllim, son olaraq öz proqramımızın, necə deyirlər, buraxılışımızın formatına uyğun olaraq bir söz, bir cavab. Yəni, bir söz deyəcəm, bir cavab istəyirəm sizdən, mümkün olan qədər. Bəli. Torpaq. Müqəddəs. Ölüm. Qurtarmaq olmur. Əbədiyyət. Bəli. Və ailə. Ən vacib. Ən vacib. Çox sağ olun. Minnətdaram sizə. Necə deyərlər, daha öncə dediyiniz kimi, inşallah Allahdan arzumuz sizə ailənizlə bağlı, nəvələrinizin, toyun, xoş günlərin görə biləsiniz, arzu elədiyiniz dərəcədə, səviyyədə. Minnətdaram sizə, xoş qarşıladınız, zamanınızı ayırdınız. Var olun həmişə. Bizim sizə çox ehtiyacımız var və olacaq da. Minnətdaram.